Salam dostlar, necəsiz? İnşallah yaxşısız, biz de yaxşıyıq. İlk defa böyle bir açılış eləyirəm, ama yine siz görmürsünüz. Ne var burada? Bir göstereyim. Baxın, paltar var. Çoxu paltarlarımız var. Niye buradadılar? Ütülənmək için buradaydılar. Ütü daskamız da orada kalır ve ütü xarab oldu. Səhər Orxan səhər-səhər çülürdü. Mən hələ durmamışdım. Orxan biraz tez durur. Bu xadınlar ona o kadar öyrəşib ki, evde olduğu vaxtlarda da tez durur. Durmuşdu. Nəsə bekarçılıq ütülürmüş. Mən çünki axşamdan bunları yığdım, töktüm bura. Dedim ütülənsin. Bir partiyada paltarı yığıldı, sərildi. Bunlar ancağına qurmuşdu. Qonağım olduğuna görə də çoxlu pastel, nə bilim axı, çoxlu dəsmallar, hər duşa girdikcə də yani dəyişmişəm, bir dəfə yuyulub, bir də duşa girəndə bir dəfə də başqa dəsmal. Qətifələr də bu bədən dəsmalları da həddindən artıq çoxdur. Həmişə normalda baxırdım videolara, hamı otururdu, belə paltarları qatdırdı, belə baxırdım, dedim nə yaxşı. Amma özüm heç vaxt eləyə bilmirdim, çünki bizdə naskidən başqa hər paltar ütülənir, hər paltar. Bax, o ağıl var, sviterdir, bunu da ütülün çəkirik buna. Yanmayan, yapışmayan materiallarımız ütülənir. İndi mən də başlayacağım, burada qatlayacağım, yığışdıracağım. Aslında Orxan apardı, dedi, soruşduq, dediler, böyük ihtimal dəyişilməlidir, amma usta dedi, istəyirsiniz bir gətirin, baxın, no toçuna deyim. Dedim, heyfdir, de aparaq. Aslında çoxdan deyib, 5-6 ildir bəlkə biz onu işləndirik. Çox yaxşıydı, tefalıydı, çox yaxşıydı. İndi onu apardı, göstərsin, görək nə deyəcək, nə qoyacaq. Amma mən bunları istəyirəm, bu dəfə işlənməmiş, baltar yığışdıram, qəşək. Buna qatlayım. Aslında belə paltarlarda çox vacib olmayanlar, olanları qatlı bir qara qoyaram ütülənmək üçün. Çox vacib olmayanları da yığışdıracağım. Məcbur bu qətifələr falan heç biri ütülənməyəcək. Belə qatlayıb götürəcəm. Bəlkə pastelləri də heylənsinə yığışdırdım. Ütülənməlisin. Bu dəfə nə olacaq? Ondan sonra belə. Aslında yaxşı deyim elə. Ütülənməmiş. Asan. Balkondan yığıb, şəriddən yığan kimi keşək qatladın, yığışdırdın, asandı. Hələ ütülənmələr, oy. Bəzilərdə, mən şəriddən yığan kimi də beləsinə qatdalayıram, atıram. Pastellərdə məsələn, hamısı qatdaqlıdır. Bunlar çox qırışmır, amma bəziləri qatlamamışam, məsələn, bu uca qırış-qırışdır. Yemek de saat 12 işleyir. Uşaqlar böyle baxanda, mən səhər yemeği yemedim, bir tane yaşıl çay içdim. Gün ortaya da bilmirəm ne pişirəcəm. Biraz sinə var idi, toyuq sinəsi, onu çıxartdım. Bilmiyorum, səsim yoxdur, görürsən yaxşı gəlir, inşallah yaxşı gəlir. Sonra, oy, biraz yaxın gəl. Ay, ay, ay. Belə. Yani onu da çıxartmışam, toyuq sinəsini, bilmirəm hələ nə pişirəcəm. Bir dənə isə mənim elə bir ki, sözüm var idi. Sözüm var idi sizə, yadımdan çıxdı. Ütüləməyinə qəşək oldu, ha, əlimlə qəşək ütülədim. Ütü xarab olsa biraz gec alacağım ütünüzü. Mənəcə ütülənmədən yığaram. Bizdə bunlar da ütülənir. Bunlarda da qırış olur. Bilmiyorum, belki de hamı ütülüyür mən. Ama çok gördüğüm bu videolara, bu dəqiqə hamı-hamının evin içindədir. Həqiqətən də əvvəllər hamı pəncərədən birinin pəncərəsinin ışığı yanıb, pərdəsi açıq olanda baxanda maraqlı idi. Ünürəm kimləri maraqlı, mənim maraqlı idi şəxsən.
Görürüm, ən maraqlı da o kuxnada falan akşam çağı şıqqıltı, qab, qacaq səsi gəlir, yemək, insanlar, o da ailənin səsi gəlir. Mən ən maraqlı olan oldu, xoşuma gəlir ki, otururlar, yemək yeyirlər, pənzərə falan açılır. Məsələn, keçəndə gözüm sataşır, baxıram, yalan deyəm mədəm. Gözüm sataşmasa da, yəni, sevirəm baxmaq. Həmişə baxım, görürüm, pərdələri nətərdir. Ən çox da burada, heç vaxt zövqli heçinə görə bilməzsən, ona görə də ən çox maraqlı görürüm nətərdir. Pərdələri, listurları, çünki gözə görsənə bir dənə onlar olur pəncərədən. Heç, yəni, indiyə qədər də, o, nə gözəl bir şeydir, deyiməmişəm. Nəysə. İndi onu demək istəyirəm ki, hamı-hamının bu dəqiqə evindədir, hamı-hamının hər bir şeyindən xəbəri var, kim nətər iş görür, kim nəyiniyir. Yəni, mən də YouTube-dan gördüyüm qədərinə çox adamda görürəm ki, heç şey sütüləmir. Qatlayır, yığışdırır, ən çox türkçilərdə düzün sözdə, yəni görmüşəm, heç bax ütülənmir, paltarların çox hissəsi qatdalanır, yığılır, şov. Yəni, bir paltar qatda, bizdə paltar ütülənmək mərasimi isə, onlara da paltar qatlama mərasimi olsun. Elə, indi bizdə, yəni gör, pis olmaz. Mən qatlamağa davam edeyim. Sonra... görüşürüz. Hər qat dağıdığımda belə göstərirəm. Nədən azlıq litratda? Akrujan işidə. Bir də matematika. Matematika üçün. Onlar nə bax eləyəsən? Sən bilirsən ki, bu dərslə qutardıqsa bir də verəcək. Yox. Qeyniş, hələ karantina qutarmayıb, karantina hələ bilinmir nə vaxta kimi olacaq. Ha? Yox, asılıb tətəqət spermiyə kimi. Nutrisit spermiyə kimi bir dənə, bir günlük başlı uroqdur o. Sən tabrat ötsələdən görə biraz verdilər. Sən o iki dənə zadaniya var idi, bir günlük idi, bir də sonra karantin üçün verilmişdi. Sən onları provert elədin ki, eyni idilər. İstərində hamısı var idi. Evdə dəsmal qalmayıb. Hamısı buradaymış, hamısı da can dəsmal, bədən dəsmalları da hamısının. Hələ bunlar da əl dəsmallarıdır, bunlar hələ yəqin ki, bunlar içindən yeni çıxacaq. Bu üstdə nədir? Yox, türkünə çıxacaq, orada yəqin qatlanmayanlardan var. Bunlara baxın. Çihli paltar, çürənəs, paltar, yuylası, qab, atlası, zibil həmişə bərəkətdə olur. Mən pis o. Qatladım. Yığışdırdım, nəsqlər qatlandı. Bunlar ütülənəsidir, buna elə belə 2-3 qələnsə qat eləyib atdım. Qoyacam balkona, ortada durmasın. Şolkanın üstünə qoyacam. Sonra bunları da yerləşdirim. Bu pastellər belə qatlayıb qoymuşam elə belə, amma indi buna sırayla dəstərini dəstləşdirib qoyacam. Bunlar kuxuna desmələr, bunlar da belə üstündən həmişə ütü çəkirəm, belə düz uşaq dururlar, yastı dururlar, indi qabarıq durublar. Soğan söymüşəm, bizdən soğanı yığdım yerinə paltarları qəşək. Foks, foks, bütün ütülənəs paltarlar yox oldu. İşte bir tənə paltar qaldı, o boyda beləcədə dağ idi paltarlar. Həqiqdən elə nə lazım, dəsmallar falan heç ütüləməyəcəm bundan sonra. Yemək canım pişirməyə. Soğan soydum, toyuqla soğan istirəm belə qızardan. Yanına da ya bulqur eləyəcəm, ya da ki, uşaqlara makaron eləyib, özümcə bulqur eləyəcəm beləcənə. Yada qocuğum, nə olacaq? Axırda bizi nə gözləyəcəm?
çörək yeməsən mənə bəs eləyər. Dağılmış halda qarşınızda mən yeməyimi pişirməmişəm, amma biz yeməyimi suji giymişik. Nə fərq olur? Orxan cavabı tez yemək istədi, yumurta saldım gün ortaya. Abid yedik də uca, dedim bir oğlu hamı yesin. İndi yeməyimi pişirəcəm, uca porsiyasını azaldacam. Düzdür, toyuğu hamısını pişirəcəm, amma bulguru az pişirəcəm. Axşam bir uşaqlar yesə yiyər biraz, bir də Orxan işinə fişom. Ondan sonra belə buralar yığışdırım, yeməyimi başlayım, pişirim. Başlamışım da soğanlarını qızartmışam, uca qızarıb var soğanlar. Gözləyirlər, biri bulqurla, biri də toyğunun buruşmağı gözləyir. Mən səbirsizliklə qovuşduracam indi. Biz neyliyik? İndi yemək içdim. Bu sabaçıqların hamısı onsuz mən sezonu çıxanda hamısı yuyulub, təzdən qoyulur. İndi də kakraz mən bunları yuyacam. Hamısını aşağı axtlarını, üstlərini. Zemlilərini? Hə, qoyacam. Bundan piri sosluyub. Bir də padezi. Bunun çünki asantda da hər yerini yumaq. Padezi də qapı ağzını piri soslayacam. Qumunu falan sonra siləcəm. Mən yaxşısı bunları hamısını yuyum, yığışdırım, sonra görüşəyək, yoxsa beləncinə iş görmək olmur. Evlərdə heç bilmirəm, nətər eləyəcəm. Hamı evdədir, hər otaqda bir nəfər adam iş görə də bilmir. Nada yuyum, nərəsində hər şey Orxan özü yuyur, gəşə təmiz. Amma geyinildiyi bir dəhə də geyinmiş olsa qoyubdur, hər gün sağ olsun, o hibirimi işlədim. Bir dənə krasovka cürək geyinə, dəqiqədə dəyişir ona görə. Burada da tuflisini atıb krasovkanın üstünə. Onları da yuyum. Boşalmır ki, boşalmır. Ən çox evdə Orxan ayaqqabıları da bizdən çox. Bunlar boşaldı. İndi bunun altına saldıqlarımın da hamısını götürüb yuyacam. O ayaqqabı yuyulmayacaq, təmizdir. Keçən sezondan, payızdan yuyulub, qoyulub, işləməyibdir. Bəzi ayaqqabılar vəbşə geyinilməyib. Bunların heç biri geyinilməyib. Təzədir. Çoxsu təzədir, çoxsu təmizdir. Belə bunların hamısını yumuşam, yumuşam bu içində. Bunları yığışdırandan sonra bir dənə də yuyacam düşün içini, yumağına. Prəm qaynar suyla, buralar uca palçıq içindədir. Qaynar suyu da açıram altına, əllərim dəyəndi və əllərim yanıb. Sönüb liftin qabağın hər yerini sildim, amma dərmanını durulamadım. Vannama ikinci dəfə buranı sildim, heç nə vurmadım. Bir dəhə sildim. Mən normalda köhnə paltarları atmıram, atlas paltarları.
Qoyuram belə sə paydayızdı, yəni haradısa belə bir çil yeri silib atıram sırası. Təmizini yudum, bir dəfə sildim, paketdə çıxartdım, pülüsosuz sırası töktüm ora. Sonra qoydum rakvinə, apardım hamamda rakvinə yuyulacaq. Buradan da bezin birini sildim, attım, əlcəkləmi dəyişdim. Sonra əlcəyi təzəsini giyindim, o birisi koftaydı bir dəfə. Onu yudum təmiz, yenə paraşoklu suyu da. Paraşoklu deyəndə həm pol silmək üçün dərman idi, elə dibi idi, ondan da uca istifadə eləmirəm deyə qalmışdı. O idi, bir də biraz demesto suydu. Onunla da sildim, yenə bezimi sırazı attım, əlcəyimi çatdım, attım, girdim evə, çox. Vannam da heç nəyimə, heç nə dəymədi, çilir bir şey yumadım, heç vaxt elə, heç eləmirəm də. Beləncəsində həmişə köhnə bir şeyinə silib sırazı da atıram, içiniz də hocandan yumuram. Daha. Belə, bu qədər. Da-da-da-dam. Buranı deyini dərmanladım, amma heç buranı da doğulamadım. Oh, qoy dursun, biraz mikroplar ölsün. İşlər bitdi. Qutardı, hər yeri əlimdədi, eşək, hər yeri ev, eşik. Demək olar ki, domestos, uksus, belə şeylər qoxur, sirkə qoxur. Qutardım. Adam bir bilənsə olanda həm ürəyinə yatır, amma həm də bir tərəfsində psix olur. Həqiqdən çox çırışır, təmizliyə vermə lazımdır. Mən heç elə deyirəm belə. Mən lazım olanda belə dağda da bilirəm, lazım olanda da belə dibdən daşdan təmizliyə də bilirəm. Yəni belə, ay onu oradan qoyun, bunu bura götürün, belə hər yer belə şey olsun, belə millim-millim, belə bir şeyli olsun, yox, elə deyirəm. Amma dağıtma da bilirəm, beləsinə də təmizliyə başlayın, dadım belə res psix olur. Oranı görsən, buranı görsən, onu ora qoyma, bunu ora qoyma. Beləncəsində biraz şey olur, ayaqqabılar falan quruyur hələ ki. Məsələn, bəziləri şqaf sildim, altına şey qurumamışdı, salmamışdım deyə. Əslində təmiz idilər onlar, amma tərs çevirdim, tərs qoydum, dedim qoyana kimi dursunlar. Elə sonra düz qoyaram. Bir baxanda bir dəfə işə çıxana kimi, dəqiqədə, hər dəqiqə beləncəsində hər yeri dərmanlamayacam, hər ayaqqabım beləncəsində. Yumayacağım demək olar ki, amma qış ayaqqablarını onsuz hər sezon, beləncəsində sezon dəyişildikcə ayaqqabları yuyub, təmiz yığışdırıram bir də. Normalda da ayaqqabı çıxlayanda da yuyulmaq o heç, amma belə bir də hənlik çox ayaqqabını belə yumaq hər sezonda eləyirəm. Amma indi də yudum, qəşək, silə, biraz baş ayaq düzdür, təmizliyə elədim. Amma elədim, indi özümdən kofi dəmləyirəm, bir balaca suyum qalıbdır, darçınlı, limonlu, zəncəfirli suyum, bunu içim. Mən yenə o suyumdan hazırlamaq istəyirəm, amma doğramayacağım, bir istədim dəmləyəm zəncəfirlini. Amma pişəkdim ki, mən həmişə pastayan əvvəllər kör qalayırdım, çiğdən istifadə edilmək üçün kör qalayırdım, kör qalayanda olab çox. Dadı, hər şey qəşək çıxır, amma doğrayanda elə də çıxmır. Bir balaca ətri çıxır, pis olur. Dəmləmək istəmədim, ona görə çorqalayacam. Limonum da qutarıb, məcbur tək imbir eləyəcəm. Bir də bir balaca darçınla tutacam, çox atmayacam. Belə, bir balaca qırım. Aş, gəl, desən. Bir dənə gəl desə aşq çunosu başlayıbdır. Çunan özündən çox mantıq xoşuma gəl. Bizdən dilimə düşür. Gəl desə aşq səsini deyilir gözəldir ki. Qədər. Mən əvvəllər həmişə tək imbir eləyirdim, yəni darçınsız, nə bilim axı, limonsuz, təkcənə zəncəfli eləyirdim. İndi darçın da atdım, darçın da biraz
şirniyyat hissini azaltdığına görə yaxşıdır. Çünki bu heyni o qədər şirniyyat yemişik ki, bu şirniyyatı tərcih etmək biraz çətin olacaq bizə. Ona görə hələ ki, darçın istifadə edirik. Belə. Bununla belə isə torkalayanda yaxşı hiss olunur dadı pürəm. İmbir də xeyirliyinə əlavədə qəşək də iştah küstürür. Qəşək olur. Biz yeni evdə çıxdıq. İndi mağazinə produkt almağa gedirik. Orxan qorxu düşdü canına. Yerinəsə belənsə gəlsə uzun çəksə produkt taparıq mağazinlərdə. Gedib biz də bir kişiyə alaq. Ancaq gedirik. Aslında o gün nə almışdım? Dönən yox. Yəni. Ondan qabaqçı evin yanındakına yemişdim. Biraz bir kişiyə almışdım almağına. Kakras biraz ətimiz də azalıb, ona görə istəyirəm bir şey alaq, toyuq falan alaq, mağazindən ət almırıq, amma toyuq hızımız alarıq, bir də bir iki quru produkt. Belə, tutduq, gedirik. Heç gözləmirdim, hə, da sonra bizə tapın. Heç gözləmirdim, amma vəziyyət burada da belədir, boşaldıqlar. Ən çox da ən pis şeylər qalıb, ən lazımsız produktlar qalıbdır. Buğda. Var idi, qreçka lazımdır bizə biraz. Qreçka da. Gördüm, qaçalım, qaçalım. İnternet saytlarından da, hə, od qiymətinə satırlar. Aha, maşallah, biz tatbırıq hani bir şey olmağa. Mən uşaqlara yemək verdim, buralara yığışdırdım. Günümüzü axşam elədik, çay dəmlədim. İndi süzürəm, içək. İstədim açım, videomu bağlayayım, bilməm, yaxşı pis yenə çəkdim. Günümüzü belə, bu qədər. Sağ olun, sağ olun.